Azərbaycanın Türk dövlətləri ilə münasibətlərin möhkəmləndirməsi əsas prioritet idi. Türk dövlətləri təşkilatının beynəlxalq əlaqələr komitəsinin sədrləri Azərbaycana gəldi. Ümumiyyətlə, bu gəliş hansı məqsəd daşıyır və münasibətləri necə təsir edəcək? Can İlham Əliyev parlamentdə prezident seçkilərindən sonra andiçmə mərasimini keçirdi və bu andiçmə mərasimində bir sıra mühüm tezislərdən çıxış etdi. Onlardan da belə oldu ki, bugünkü dünyamızda Türk Dövlətləri Təşkilatı bizim ailəmizdir. Bizi eyni dil, eyni din, eyni soykök birləşdirir və bizim əlaqələrimizin inkişafı üçün bunlar çox mühüm göstəricilərdir. Və bir ailə üzvləriyik və söylər ki, bizim xarici siyasətimizin prioritet istiqaməti mənim Türk Dövlətləri Təşkilatı. Onun üzvlərinə əlaqələrimizdir. İki tərəfli formatda bizim bu üzv ölkələrlə münasibətimiz yüksək səviyyədədir və bu təşkilat çərçivəsində də yüksək səviyyədədir və onun sıraları genişlənir. Biz biliriz ki, Səmərqənddə keçirilən toplantısında bu Türk Dövlət Təşkilatının Şimali Kipr Türk Cümhuriyyəti də müşahidəsi statusuna qəbul edilir, Macaristan da eyni statusdadır və tərkib bu cür genişlənməkdədir. Həm də çox böyük potensial var. Türk Dövlətləri Təşkilatının üzvlərinin çox böyük potensialı var. Məsələn, bəzi sizə rəqəmləri söyləyeyim. Bu təşkilatı üzv olan dövlətlər ərazisi baxımından, ərazisi təxminən 4,8 milyon kvadrat kilometrdir. Dünyada 7-ci yerdədir. Əhalisi 173 milyonu ötüb keçir, dünyada 9-cu yerdədir. Ümumi daxili məhsuluna baxsanız, 1,4 trilyon dollarlı ümumi daxili məhsulu var, dünyada 16-cı yerdədir. Gəlin, baxalım, məsələn, qaz potensialına görə ölkələr, zəngin enerji potensialı. Qaza görə Rusiyadır, İrandır, Qətər 4-cü yerdə Türk Dövlətləri Təşkilatının üzv olan ölkələr potensialı baxımından. Neftə baxsanız, neftə 9-cu yerdə dünyada imkan potensialı baxımından. Məsələn, qızılı və qızıl baxımından 1-ci yerdədir, təsəvvür edin. Uran baxımından zəngin bunlar biliriz ki, çox mühüm bunlar maddələrdir. Uran baxımından elementlərdir dünyada ikinci yerdədir. Bu ölkələrin ticarət dövriyyəsi gəlib 856 milyard dolara gəlib çatıb. Az qalır ki, 1 trilyona yaxınlaşsın. Yəni, bunlar nəyi göstərsin? Yəni, bu ölkənin çox geniş potensialı var, təbii sərvətləri, insan resursları var. Onları birləşəndə böyük bir qüvvəyə çevirir. Həm də beynəlxalq aləmdə onların yekdil mövqeyi çox həllərinizi gücə çevirir, çünki belə bir potensial var. Bu baxımdan Türk Dövlətlər Təşkilatının üzv olan dövlətlərin, beynəlxalq parlamentlərinin, beynəlxalq komitəsi sədrlərinin və nümayəndələrinin Bakıya gəlişi və artıq bu günləri görüşlər keçiriləcək. Çox mühüm məsələdə müzakirə olunacaq. Diplomatiya sahəsində, siyasi dialoqun inkişafı sahəsində mühüm məsələlər müzakirə ediləcək və eyni zamanda ayın 26-sında, aprelin 26-sında Şuşa şəhərində də çox mühüm bir tədbirin keçirilməsi planlaşdırılır. Yəni, fikir verirsiniz, Türk Dövlətləri Təşkilatı bizim üçün prioritet istiqamətdir. Artıq parlament səviyyəsində birgə toplantılar, nazirliklər səviyyəsində, profil nazirliklərində birgə toplantılar. Hətta onu qeyd edeyim ki, bu günləri Türk Dövlətləri Təşkilatı olan dövlətlərinin ali məktəblərinin, rektorlarının da bir ümumi olan bir şurası formalaşıb, onları tədbirlər keçirirlər və elm sahəsi, təhsil sahəsinə xüsusi önəm verir. Bu çox vacib məsələdir. Məsələn, sizə təkcə bir fakt söyləyim ki, Yahudilər dünya əhalisinin cəmsi 0,2%-ni təşkil edirlər. Amma Nobel mükafatının 20%-i olardı. O demək deyil ki, Yahudilər hamıdan ağıllıdır və hamıdan ağıllı belə nəticələr. Yox, ağıllılıqla deyil. Sadəcə onlarda, deməli, bu genetikə bağlı məsələlər deyil. Sadəcə onunla bağlı ki, onlarda ənənə var. Elmə, təhsilə xüsusi diqqət ənənəsi. Onların mədəniyyətində elm və təhsil birinci yerdədir. Əsas doğrudur. Bəli, elm və təhsilin sayəsində bugün Nobel mükafatlarının 20%-ni məhz 0,2% təşkil edən dünya əhalisi onlar verirlər. Deməli, Türk Dövlətləri Təşkilatına üzv olan dövlətlərin də elm və təhsil sahəsində əməkdaşlığın gücləndirilməsi, fundamental elmlərin inkişafında olan birgə səyləri hesab edirəm ki, bu dünyanın, Türk dünyasının daha da möhkəmlənməsinə xidmət edə bilər. Məsələn, 750-1250-ci illər Türk dünyası dünya elminin mərkəzinə çevrilir. Amma sonra da bir 500 ildə, 600 ildə bu prosesdə bir qədər sanki
Yaxşı, yumşadın, bir tənbəllik baş verir. Yenidən bu sahəyə xüsusi diqqətin ayrılması çox faydalı ola bilərdi və mən özüm də bir təhsil edilmişçisi olaraq bunları söyləyirəm. Hesab edirəm ki, bu təşkilat çərçivəsində ölkələrin əməkdaşlığının genişləndirilməsi və bu sferada da ciddi nailiyyətlər əldə etmək üçün yaxşı imkanlar yaradır. Sizin də Türk xalqları, Türk dövlətləri bütün sahələr üzrə birləşsə daha yaxşı olar. Artıq o istiqamətdə işlər getməkdir. Əsas o ki, siyasi xətt müəyyən edilib, kurs müəyyən edilib. Bizim bizdən yaxın dostumuz, qardaşımız yoxdur. Bunu bilib biz addımlarımızı atırıq.